necə deyirlər, belə könül xoşluğu. Mən prinsipən pozitiv qavradım, mən də Kanal 13-dən eşitdim. Amma məlum olur ki, bir il cəmisyon iş verilib, 2 ay qalıb və neçə ay qalıb? 4 ay. Hə, 4 ay qalıb və o da 1-2 ay elə bu gediş-gəlişdə, bu apellyasiyada filan da bu olmadı. Yəni, Ali Məhkim onu hesabına heç olmasa açıb bıraxmalı idi, yəni bir azadlığa bıraxmalı idi ki, sonra da apellyasiyaya baxıydı buna. Çünki bir qədər də sözün doğrusu ədalətsiz görünür, hətta bu şəkildə olması da. O baxımdan da, əlbəttə ki, bunu biz belə sevinməyə filan da ehtiyac yoxdur. Bu adamların hamı bilir ki, tərtərin ictimai təhqiqatında, o ictimailəşməsində, o cinayət haqqındakı məlumatın və sonra da müəyyən qərarların verilməsində rolu olub. Mən onların başqa digər əməllər və s. haqqında məlumatım azdır. Amma bu adamların içəridə qalması elə həmin o işgəncələrin davam olunması anlamına gəlir. Diqqətimi cəlb elədi, orada bir xeyli insanlar da toplanmışdı. Canlı efirdə bəzi saytlar, bu televiziya, internet televiziyaları verirdi. Adamların qorxduğunu gördüm mən o işgəncə qurbanlarını. Siz də deyirlər ki, psixoloji yardım alırlar da adamlar, təbiidir, biz onları başa düşürük. Amma o qədər bir qorxu, xofu görmür ki, diqqət edin ki, bu nə qədər dəhşətli bir bu və çox maraqlı orada xof və vahimə yaranıb ki, hələ də çıxmaq olmur. Məsələn, o bəraət alanların hamısının psixoloji yardıma və yaxud da həkim yardımına ehtiyacları var. Orada eşitdiniz siz, narazılıqlarını bildirdilər ki, yəni bunu dövlət eləməlidir. Mələt xanım, mənim niyə görə, mənim narahat eləyə bilirsiniz nə oldu? Məndə yaranan təsir oldu ki, bunlar hələ də təzyiqdən qorxurlar. Bəli. Deməli, təzyiqlər var. Çünki hamısı hakimiyyət... Yəni, görünən o idi. Pənab bəy, hansı kim tərtər işinə görə, necə deyirlər, məsul şəxslərdən, səlahiyyət sahiblərindən hansı həbs olunubdur ki, o adamlar qorxmasınlar? O adamlar hələ də vəzifədədir, Xanlar Vəliyevindən tutmuş, yuxarıya qədər, hamısı vəzifədədir, Zakir Həsənovuna tutmuş, hamısı vəzifədədir, bu adamlar qorxmasın. Ona görə də, yəni, yox. Kim həbs olunubdur? Yəni, açıqçası, yəni, mən bir seyr elədim, qulaq astım, o verir canlı efirdə bəzilərini danışdırmaq istəyirdilər. Görünürdü ki, adamlar... Siz gördünüz nə cür, özə nə cür oğullarımızdır. Bunun cəzası olmalıdır. Bu, elə əlimi qolumu salladım, iş gedir, istintak gedir, istintak gedir. Zəhmət çəksin Əvəz Zeynallı haqqında, Abid Qafarov haqqında, İlham Aslanoğlu haqqında, Əli Əliyev haqqında quraşdırdıqları o nağıl dastan var. O nağıl dastanı qoysunlar kənara, tərtər işi ilə bağlı. Obyektiv, necə deyərlər, o dəyər, o necə səlahiyyətlərinə istifadə eləyib, həmin o tərtər faciəsini törədiblər. Valla, baş aşağılıq gətirən bir hadisədir bütün millətimizə. Onlardan kimisə həbs eləyiblərmi bugünə qədər? Onlar yaradır dövlət üçün təhlükəni. O adamlardan bir adam görsədən ki, yox, mən indi bu tərtər bilirsiniz ki, demək, məsələsini, bu işi, bu çox böyük bir cinayəti ictimailəşdirən, mən onun təhqiqatına rəvaz verən bir demək televiziya, internet televiziyası aparsın, heç də xoşum da gəlmir bunu, yəni adını da çəkmirəm. Amma hər halda kifayət qədər əsaslı arqumentlər qoyur. Hüquqşünaslar və özü də. Yox, bu ora bir cavab verilməlidir, bir hərəkət olunmalıdır. Çox özür istəyirəm, mən adını çəkirəm, Qurban Məmmədov Azərbaycanında. Bu adam istintaq aparır. Yəni, Allah razı olsun, bu adam istintaq aparır. İstintaqın yerinə Qurban müəllim istintaq işini aparır. Vəkil olur, hüquqşünasdır. Və minlərlə adam qulaq asır buna. Yox, hələ mən qoyuram işin digər tərəfində. Və minlərlə adam qulaq asır və inandırıcı bir şərhlər verilir, ittihamlar qoyulur, əsaslandırmalar qoyulur. Buna cavab verən yoxdur. Heç kəs deyəndə deyirlər ki, həmin o, hətta ki, faktlardan biri. Yox, hətta haqqında danışılan adamlar ki var. Bir vəkil tutsunlar, cavab əgər özlərin günahsız bilirsə. O suallara, o arqumentlərə desinlər ki, yox, məsələ belə deyil, belədir. Axı, bu ictimai rəyə bu qədər etinasız qalmaq olmaz ki. Qətiyyən olmaz. O baxımdan da, yəni, mən... İnsanlar deyilərdilər ki, adamlar cəzalandırılıb. Bu nədir belə? Belə, necə deyərlər, qanunlar bir toplum üçündür. Qanuna biveclikdə, qanunu saymamazlıqda başqa bir toplum üçündür. O zaman dövlət olmuruq ki. İndi hamımız... Dövlətdə qanunlar işləyər və qanunlar da ali olar. Mən indi burada hər şey adam hələ vaxtında əvvəl danışmaq istəmir. Biz də maraqlandırıq, məsəl üçün, Əvəz Zeynallı, bəlkə bizim deyirdik, bilmədiyimiz nələrsə var. Məsələn, bəlkə nə isə bir... Baxmayın da, insan indi ağılla fikirləşəndə ürəyimizdə deyirdik, yox, bu ola bilməz, amma hər halda. Yəni, indi növbəti bir məhkəmə yaxınlaşır indi, görək nə olur, yoxşu.
Məhkəmə də istində qutarıb ibtidai istinada. Bu Əvəz Zeynalı da səhhəti barədə nə qədər insanlar danışır, müraciətlər olunur dövlət başçısına, digər demək səlahiyyətli orqanlara. Mən xatırlayıram məsələn bir Xeyli Qeyri Hökumət Təşkilatının kifayət qədər tanınmış şəxslərinin müraciəti oldu. İndi bizləri qoyaq qırağa. Yaxınlarının müraciətini qoyaq qırağa. Ən azı indi dəyişmək olar həmin o demək həbs qəti imkan tədbiri. Ki bir müalicəsin, insan öz müalicəsinlə məşğul ola bilsin. Bir humanizm göstərilsin də insanlara belə demək mümkünsə qanunu qoyaq qırağa. Heç olmasa bir ümumiyyətlə həbs insaniyyət olsun. Keçirilir. Adam ictimai təhlükə yaradan da, dövlət üçün təhlükə yaradan da, yəni bunun azadlıqda olmağı təhlükə yaradır cəmiyyət üçün. Düzdürmü? Təhlükə yaradan adamların hamısı azadlıqdadır. Siz jurnalistin həm azadlıqda da, həm də nə var idi? Planlar da buraxılır. Yəni mən yenə deyirəm. Siz əvvəlcə bunu ən azından bu adam öz fəaliyyəti ilə məşğul olardı, əgər siyasi deyildisə, əgər bunun peşə fəaliyyəti ilə əlaqəsi yox idisə bu həbsin. Adam işində olardı, siz də istintaqınıza aparardınız. Mən siyasi fəlsəfəsinə görə deyək ki, Bəxtiyar Hacıyevin bir çox məsələlərinə ola bilsin mövqeyimiz üstə düşməsin. Konkret siyasi məsələlər. Amma qanun üçün. Amma o insan İnsan hüququ müdafiəsi ilə məşğuldur, hüquq müdafiəsi ilə məşğuldur. Kifayət qədər nüfuzu var, populyardır, tanınıbdır. Və haqqında söhbət gedir ki, bir aydan artıqdır ki, demək, mən o gün şəklin gördüm, həqiqətən də çox ciddi belə, açıq aydın görünür vizual ki, hansı vəziyyətə düşübdür, heç bir addım atılmır. Əl-əliyib bir ilə görə tutuldu, sonra bir altı aya görə, sonra bir altı ayda artırdılar, sonra üç ilə artırdılar. Bu belə bir şey olmaz axı. Yəni bu o qədər göz görəsiz. Haq və ədalətə olan insanların onsuz da az olan o inamın və etimadın axı sıfırlamaq bu nə istəyir? Siz özünüz də həbsdə olubsunuz da, yəni siyasi motivlər əsasında. Sizin kimi də cəbhədaşlarınız olubdu həbsdə. Siz ən azı istintaq materialını oxuyub tanış olanda, mən də o vaxt jurnalist idim. Yəni bəzi o materiallar var idi ki, tanış olurduq. Məsələn, görürdün ki, savadlı cümlələr qururlar, savadlı aparmağa çalışırlar işi. Siz inanırsınız ki, indi qurulan o istintaq, necə deyirlər, o işləri, güyək ki, tədqiqat aparıblar, yoxlayıblar, kimlərsə çağırıblar, şahid qismində dindiriliblər. Oxuyursan, sanki nağıl kitabı yazıblar. Heç birinin əsası yox, heç birinin dəlili yox. Mən oradakı rəhbər vəzifədə olan adamlardan biri ilə söhbət eləyəndə dedim ki, o zaman mən deyəcəm ki, buradan çıxanda filan kəs məndən rüşvət istəyib. Adam çox təəccübləndi. Dedim, deməli, mən əgər desəm ki, siz məndən rüşvət istəmişsiniz, mətbuat mənim barədə gözləyir. Mən çıxıb onlara desəm, mənə deməzmisiniz ki, sübut görsət, siz deyir sizə bəlkə ağlımıza belə filan. Sübut görsət, sübut olmalıdır, deyilmi? Yoxsa ki, hər yoldan keçən deyəcək ki, bu adam məndən rüşvət istəyib. Ortada heç bir dəlil sübut yox. Siz adamı götürüb aparacaqsa içəri, o Əl-Əliyevin yaxşı bir lətifəsi var idi, deyir. Bizdə əvvəlcə deyir, dovşanı tuturlar, sonra qulaqlarını kəsirlər, sonra başlayırlar qulaqları saymağa. Siz bu adamı tutacaqsınız həbsə, atacaqsınız və bu adam 5-6 ay orada qalacaq. Siz də başlayacaqsınız hər hansı bir o quraşdırma, saxta, o ittihamlar əsasında bir istintaq işi aparmağa. Axırda da məlum olacaq ki, bu adam boş-boşuna 5 ayını, 6 ayını hədərə vermişsiniz. Olur mu belə? O cümlədən də Abid Qafarovun. Adamları gətirdilər. Məsələn, orada onun işində üzünə dayanan qazilərdən biri başqa bir işdə başqa bir adamın üzünə dayanıb. Bu qazi adına niyə ləkə gətirirsiniz? Niyə qaziləri cəmiyyətə, insanlara o cür təqdim eləyirsiniz ki, baxın, qazi gedir məhkəmədə jurnalistin üzünə dayanır. Hansısa Almaniyadan deport olunmuş adamın üzünə dayanır. Siz nə iş görürsünüz? Eyni adda, familiyada eyni adam. İki məhkəmədə iki nəfərin üzünə dayanır. Bu qədər naşılıq olar mı? Yo, bu naşılıq deyil, bu cəmiyyətin əxlaqın. Bu biraz da elə bir saymamazlıqdır. Cəmiyyətin toplum vicdanın əvvəla sanki belə zədələməkdir, yumşaq mən ifadə edirəm. Və həm də demək insanların mənəviyyatı pozulur burada. Və onun ağır, vallahi o zəlzələdən də ağır bir hadisədir. Bəli. Zəlzələnin indi o fəlakət olur, evlər dağılır, insanlar demək həlak olur, şəhid olur, tələf olur. Amma o mənəvi o məsələ elə olsa onun düzəldilməsi zəlzələnin də nəticələrindən çətin bir şəkildə düzəlir. Bax bu çox ciddi bir məsələdir.